Saç dura sözleri değil de. Bu sözün ne diyeceği? Sırında sürmeyeceğim. Pomodor yedir kardeş. Birazdan sözü karnı ağrısına. Ne? Zalov anı. Kaldı arkada. O duvardı kusurda. Ben amene zalov. Kamandı. Ben am. Biraz sözler diye. Kelenter. Ataşehir'in dediği. O gün olsun bunu Çürdemir'de giydi. Pis çömmez bela çeşsin. Sen matış sizden kırmak istiyorsun. Saçı. Biraz söz öyle değil. Göster şu patlısına. Kanka olucun vaziyet sıfır. Nasrin de sıfır. Encilamdan salam olsun bütün kasıplara. Kadavuz alırım sizi, öpürüm sizi. Bütün kasıplar komentlerde ses eyleyin sahibimizi bilek. Zəncilanlan bütün kasıblara da salam olsun. İndi burada bir nəmanı səslənəcək. Ay, Espadarim, Bordon, Fantastik. Qalan aydın, bax biləcək qalan aydına. Üzür məni tənhalı, təhcə mənim olan aydın. Təhcə mənim olan aydın. Nə olaydı sevgilim? Bax biləcək alaydın, bax biləcək alaydın, üzür məni tənhalı, təhcə mənim olaydın, təhcə mənim olaydın. Sən bir çəmən olaydın, mənsə şəhli bənövş. Salam əleykü dostlar, hər birinizi. Axşamı xeyir olsun. Qəşək bizdə qaban ətindən kabab. Allah uşaqların canını sağ eləsin. Hər biri əziyyət çəkdiyi ofçumuzdur. Salamlayıram hər birinizi qardaşlar. Gün o gün olsun Şuşada gedək belə yeyib içək. Gözəl gün keçiririk. Gözəl həyatdır. İnşallah Allah'ın köməkliyi ilə hər şey qutarıb, Allah qoysa gecə vaxtıdır, yoxsa görsələrim gözəl bir məkanda gözəl yerləri çəkib sizə təqdim edəyərdim. Öpürəm sizləri, bağırma basıram. Yaşasın Azərbaycan. Sağ olun. Bax, belədir, bax. Görürsünüz. Qıratı vurdular qədər, qırat yanır. Oğraşlar döşədi qıratı kalonda. Şərəfsizlər. Şərəfsizlər. Dayaqdan qurdaqdı 40 tənə. Allah axırın xeyir eləsin. Allah köməyiniz olsun.